Onu şahit xəbərini sizə necə verdilər? Bir ana kimi. Şahid xəbərin dedim ama belə də hələ biz də bilmirik. Siz bəs yuxuda nə görmüşdünüz? Mən yuxuda gördüm. Dükana getmişəm. Deyirlər kilisə küçəsindən ən hündür boy oğlan şəhid olub. Məni görürlər, deyirlər ki, qısa dinmə bu anasıdır. Adam, dedim, yox, mən gecə su içmişəm buz kimi, bulağın çeşməsini açıb buz kimi su içmişəm. Misala heç nə olmayıb. Misal mənə iki dənə övlad qoydu. Şükür Allahım, böyleyim. Çətindir bala, nə qədər qurur verici də olsa o qədər çətindir. Misal çox gözəl uşaq olub, çox, çox. Emmisin nə əzab olub, onun üstündə olub. Rəhmət eləsin, Allah səbirsin. Misal qəhrəmandır. Misal oğlumla qurur duyuram, oğlumla fəxr eləyirəm. Sağ olsun, dövlətimiz də sağ olsun, icra başçımız sağ olsun. Bu icra başçı gələndən bala düzəlib, yaxşıdır. Sağ olsun, Allah köməyi olsun. Mən oğlumla nə qədər danışsam oğlum, mənim oğlumla danışdığım qutarmaz. Mənim oğlum igiddir, qəhrəmandır.